Yevlax şəhər icra hakimiyyətindən verilən məlumata görə koronavirus infeksiyasının rayon ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə şəhərin kommunal xidmətləri xüsusi gücləndirilmiş iş rejiminə keçib. Xidmətin əməkdaşları Nazirlər Kabineti yanında operativ qərargahın sərəncam və tövsiyələrinə uyğun olaraq Yevlaxda dezinfeksiya tədbirlərinin həyata keçirilməsini gücləndirib. Mütəmadi olaraq şəhərin Heydər Əliyev, Nizami, Bakı prospektləri, Ceyhun Mustafayev, Füzuli, Səməd Vurğun küçələri xüsusi maddələrlə yuyulur. Şəhərin Qamboy Quliyev, Cəfər Cabbarlı, Hüsü Hacıyev küçələrindəki Nizami prospektindəki binaların ümumi istifadə yerlərində giriş blokları və pilləkən marşlarında, məişə tullantılarının atıldığı konteyner meydançalarında, məhəllələrdə tibbi profilaktik və dezinfeksiya edici tədbirlər və əhali arasında maarifləndirmə işləri aparılır.